Ağsu polisinin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini, əvvəllər oğurluq maddəsi ilə məhkum olunmuş Xalid Bəkirzadə saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman selofanın içərisində çəkisi 36 qram olan marihuana aşkarlanaraq götürülüb. Yaşadığı evin həyətindən isə bir ədəd çətənək yolu və qurudulmuş marihuana tapılıb. Bəkirzadənin üstündən və evindən ümumilikdə 495 qram narkotik maddə götürülüb. Faktla bağlı Ağsu rayon polis şöbəsinin istintak bölməsində araşdırma aparılır. Çəkənəyəm, özüm üçün istifadə üçün əkmişim, çəkənəyəm. Peşman zəndə mən onun nəfəs alıram, nə peşman olacaq.